Bu video dərsimizdə sizinlə kompüterdə mövcud olan digər proqramların alətlərindən istifadə edərək iş kitabına obyektlərin əlavə edilməsinə baxacağıq. Digər proqramlar dedikdə CorelDRAW şirkətinin məhsulu olan CorelDRAW proqramı, Adobe şirkətinə məxsus olan Photoshop proqramı və ya digər proqramları misal çəkmək olar. Hal-hazırda bizdə adını çəkdiyimiz proqramlar mövcud olmadığından Microsoft şirkətinə məxsus olan Paint proqramından istifadə edəcəyik. Əgər iş kitabına əlaqəli obyekt əlavə etmək istəyirsinizsə, Insert bölməsinə daxil olun. Buradan isə Text qrupunda yerləşən Object düyməsinə basın. Qarşınızda alətlərindən istifadə edərək İş kitabının vərəqinə əlaqəli obyekt əlavə etmək üçün proqramların siyahısı olan dialog pəncərə açılacaqdır. Siyahıdan sizə lazım olan proqramı seçin. Əvvəldə də qeyd etdiyimiz kimi, biz Paint proqramından istifadə edəcəyik. Bitmap Image seçimini edib OK düyməsinə basın. Və proqram dərhal açılacaqdır. Sizə lazım olan ölçünü müəyyən etdikdən sonra obyekti çəkin. Çəkdikdən sonra obyekti iş kitabına yerləşdirmək üçün yetər ki, proqramı bağlayasınız. Və obyekt dərhal iş kitabının seçilmiş vərəqinə əlavə ediləcəkdir. Əlavə etdiyiniz obyektə dəyişiklik etmək istəyirsinizsə, yetər ki, üzərində sıçanın sol düyməsi ilə 2 dəfə basasınız və Paint proqramı bir daha açılacaqdır. Lazım olan dəyişikliyi etdikdən sonra proqramı bağlayaraq dəyişikliyi yaddaşa verə bilərsiniz.